Bəxt elə şeydir, adamın qabağına bir dəfə çıxır. Gəlir bahar bayramı, gətirir bizə tən tərağını. Bu da elə bil kosadır, keçəldən almışam sorağını. Fiqor elə insandır, 50 qafıya atır papağını. Cəmisi 3-4 dənə qoz papağına bir dəfə çıxır. Cəmisi 3-4 dənə qoz papağına bir dəfə çıxır. Bəxt elə şeydir, adamın qabağına bir dəfə çıxır. Bəxt elə şeydir, adamın qabağına bir dəfə çıxır. Yaxşını pisdən ayırıb ələdi qızıldaşdılar. Bir də gördüm mən çempion elədi qızıldaşdılar. Sən tanımırsan ay vüqar, belədi qızıldaşdılar. Bir dəfə söz gəlir dilinə dodağına bir dəfə çıxır. Bir dəfə söz gəlir dilinə dodağına bir dəfə çıxır. Bəxt elə şeydir adamın qabağına bir dəfə çıxır. Bəxt elə şeydir adamın qabağına bir dəfə çıxır. Qabağına bir dəfə çıxır. Vüqardır pencəyimi çıxardım ona can saxlayır. Durub qulluğumda verim telefona can saxlayır. Çağırdırıb yehdiyə qalmış ona can saxlayır. Yaxşı deyən şairi millət sona can saxlayır. Zəif deyənlər duel oturacağına bir dəfə çıxır. Zəif deyənlər duel oturacağına bir dəfə çıxır. Vüqar yaman fikrə gedib, onu bu duya sıxanda dağ necə uzqar görünərmiş dərədən baxanda. Birinci dağ necə uzqar görünərmiş dərədən baxanda. Birinci verişdə dağ necə uzqar görünərmiş dərədən baxanda. Dağ necə uzqar görünərmiş dərədən baxanda. İkinci artıqdır Elnur Ösələdən çıxanda. Başa salaram mən bu qafan qoçağına bir dəfə çıxır. Başa salaram mən bu qafan qoçağına insanı yar- sözlə kəllə kəlliyə gəlmişəm vüqarla yenə. Görənlər deyir vüqar Allah kömək olsun sənə. Görənlər deyir vüqar Allah kömək olsun sənə. Birinci verişdə sıxma tapşırıb İlham mənə. Bu qədər zülüm vermə xalqın uşağına bir dəfə çıxır. Bu qədər zülüm vermə xalqın uşağına bir dəfə çıxır. Bəxt elə şeydir adamın qabağına bir dəfə çıxır. Bəxt elə şeydir adamın qabağına bir dəfə çıxır. Xana deyirsən qanacaq da saxla. Birinci səhvin budur, bunu bir qırağda saxla. Sən heç olmasa sözmü sırğı et, qulağda saxla. Kimin sırğasını taxıram qulağına bir dəfə çıxır. Kimin sırğasını taxıram qulağına bir dəfə çıxır. Bəxt elə şeydir adamın qabağına bir dəfə çıxır. Kariyerimiz ürəyin istəyən yerə can daş verir. Kariyerimiz ürəyin istəyən yerə can daş verir. Olan şey haqqında deyim, mövzunu qardaş verir. O elə yerdir, qeyri-adi hadisələr baş verir. Yola çıxan gəmi Bermud üç bucağına bir dəfə çıxır. Yola çıxan gəmi Bermud üç bucağına bir dəfə çıxır.